Zaqatala Şadlıq Sarayının sahibi cərmələnib. Zaqatala rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri nəzarət yoxlama tədbirləri zamanı toy mərasimində karantin qaydalarının pozulduğu aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkir regional qrupundan verilən məlumata görə, Təranə Şadlıq Sarayında keçirilən toy mərasimində 150 nəfərdən artıq qonağın iştirak etdiyi müəyyən olunub. Tələblərin pozulduğu toy mərasimi dayandırılıb, obyektin sahibi İsmayıl Əlicanov və toy sahibi Çingiz Əminov barəsində qanuna uyğun tədbir görülüb.